Təbibin İdarə Heyətinin keçmiş sədri Ramin Bayramlı uzun müddət sonra ilk dəfə ictimai tədbirdə görünüb. Axşamazın əldə etdiyi məlumata görə Ramin Bayramlı hazırda fəaliyyətinə Azərbaycan Tibb Universitetinin Mikrobiologiya və İmmunologiya Kafedrasının dosenti vəzifəsində davam edir. O, yanvarın 27-sində ATU-nun professoru Arif Əfəndiyevin 80 illik yubileyi münasibəti ilə keçirilən konfransda iştirak edib. Eyni zamanda tədbirdə yubilyara Ramin Bayramlı tərəfindən hədiyyə təqdim olunub. Xatırladaq ki, Bayramlı 2021-ci ilin sentyabrın 12-sində öz ərizəsi ilə təbibin sədri vəzifəsindən azad olunub. Bu, həmin tarixdən sonra Bayramlının mediada yayımlanan ilk fotolarıdır.